Salam, hörmətli maraqlılar, deyil mövzusu yekunlaşdı və artıq bu mövzunun misallarını həll edirik. ABCD deltoid verilib, AB 4-dür, DS 12, AY A-dır, YD B-dir, B kvadrat çıxılsın, A kvadrat soruşur. Ümumiyyətlə, burada üç bucağa fikir verək, SDY üç bucağına. Burada SY B verilib, SD 12. 12, ümumiyyətlə, bu üç bucağa aid olduğuna görə biz B-nin yerinə 12 yaza bilərik, yəni 12-nin kvadratı. Burada da eyni məntiqlə fikirləşəndə A bu üç bucaq 4, bu üç bucağa aid olduğuna görə A-nın yerinə də 4 yaza bilərik. 12-nin kvadratı 144, 4-ün kvadratı 16, çıxaranda 128 olacaq cavab. Növbəti sual. ABCD deltoidi verilib yenə də. ABC 90-dır. Bu üç bucaq. AC perpendikulyardır BD-yə. Burada 90 dərəcə olacaq. BE bərabərdir GD. YS 3-dür. AE 12-dir. ABCD-nin sahəsini soruşur. Ümumiyyətlə, biz Öklük teoremini xatırlayaq. Bura H deyək, bura AB. H bərabərdir kök altında A vurulsun B. Biz də indi həmin disturnanı istifadə edərək, öklük teoremindən istifadə edərək BY və YD-ni tapacaq. BY-yə H deyək. Burada olacaq H. H bərabərdir kök altında 12 vurulsun 3. Yəni kök altı 36, bu da 6-nı verir. 6-nı vurduq 2-yə 12, yəni BD 12 olacaq və distur nə idi? BD vurulsun AC böl 2, yəni 15, 12 üstə gəl 3, 15 verir, vurulsun 12 böl 2. İxtisar edəndə 15 vur 6, cavab 90 olacaq. Deltoidin sahəsi 90-dır. Və ən maraqlı suallardan biri. ABCD deltoidi verilib, BAD 90-dır. AB bərabərdir AD, BC bərabərdir SD. SY perpendikulyardır BC-yə. Burada S-yə verilib gördüyünüz kimi. Xeyr, burada səhv yazılıb. S-B perpendikulyardır. G-O-ya belə yazılmalıdır ki, S-16 da B-yə 9-dur. A-sə verilsin, B-dən soruşur. Yenə də burada öklük teoremini istifadə etməliyik. H verilib, bura A-B. H kvadrat bərabərdir A vur B. Və yaxud H bərabərdir kök altında A vur B. H-ı tapaq. H bərabər olacaq kök altında 9 vur 16, bu da verir 12-ni. Yəni 144-ün kök altında salında 12 verir. Və biz Y10-u 12 tapdıq. İndi isə belə bir üç bucaq çəkək. Bura Y10-dur. Burada da B-dir, Y 12-dir, B-Y 9-dur, Pifagor teoremindən B-10 tapırıq, 12-nin kvadratı 144, 9-un kvadratı 81 salırıq kök altına, kök altında 225, 15 verir, B-O 15-dir. Burada B-10-u 15 tapdıq, burada ümumiyyətlə 90 dərəcədir. Burada 45 və burada 45-in qarşısı 15-dirsə AO da olacaq 15. İndi isə biz 9 dəyər 16 25-dir. Burada BS bərabərdir SD
25 verəcək. Eləcə də burada 45 dərəcədir. Ümumiyyətlə, tərəflər bir-birinə bərabər olduğuna görə çıxacaqlar da bir-birinə bərabər olacaq. Burada 90 dərəcə. 45-in qarşısı yenə də olacaq burada 15. Və eləcə də OD də olacaq 15. Və biz S10-u tapmaq üçün Pifaqor teoremindən istifadə edirik. Kök altında 25-in kvadratı 625, 15-in kvadratı 225, kök altında 400 verir, bu da 20 verir. Yəni, OS 20 olacaq. Və OS-ni də artıq tapdıq. İndi isə AC vurulsun BD. AO 15-dir. SO 20-dir, cəmi 35 verir, AC 35-dir, BD, BO 15-dir və OD də 15-dir, məsələn, arasılar, 15 istəyir 15, 30 və 35 vurulsun 30, 1050-ni verəcək. Bizdən sahəsini sorsaydı 525, yəni 1050-ni bölürük 2-yə və bu da sahəsini verəcəkdi. Yenidən sizə izah edim, burada 9-16 verilmişdi. Biz öklük teoremindən buranı 12 tapdıq. Burada Pisagor teoremindən B10-u 15 tapdıq. 45-in qarşısı 15-dirsə, burada da 45-in qarşısı 15 olacaq. Çıxacaqlar bir-birinə bərabər olduğuna görə BO, OD-yə bərabər olacaq. Burada da 15 yazdıq. BD-ni beləliklə 30 tapdıq. Və burada BS bərabərdir SD. 9-16-25, SD də 25 olacaq. OD 15 tapmışdıq. Pifaqor teoremindən istifadə edərək yenə burada kök altında 400 aldıq. Bu da 20 də verir. OS 20. 15 istəyir 20, 35 və 35 vur 30. Mənəli çox sadə bir məsələ idi. Sadəcə disturları yaxşı bilmək lazımdır. Həm də sənin bütün disturlarını bilmək lazımdır belə misalları həll etmək üçün. Növbəti sual. ABCD deltoid verilib. AC 3x üstə gəl 4, BD 2x üstə gəl 1, ABCD-nin sahəsi 72, AC üstə gəl BD-ni soruşur. Ümumiyyətlə, distur Y vurulsun F bölü 2 idi. Bizə Y və F verilib. Biz tənliyə alacaq burada. Vururuq 3x üstə gəl 4, vurur 2x. X üstə gəl 1, 6x kvadrat üstə gəl 3x üstə gəl 8x üstə gəl 4 bərabərdir 144-ə. 6x kvadrat üstə gəl 11x. Yəni, burada 2 vurulsun 72, 144-ü verir, ona görə də bir dəfəlik vurub yazdım. 11x çıxılsın 140, yəni 144-ü bu tərəfə atırıq və 0-a bərabər edirik. Diskriminantdan istifadə edirik. İkinci dərəcə dənkləmlər mövzusundan xatırlayırsınızsə, diskriminantı tapmaq üçün B kvadrat çıxılsın, 4 AC diskriminantı istifadə etmək lazımdır. B 11-dir, B-nin kvadratı 121, çıxılsın 4 AC. Burada daha bir mövzu var, üstə gəl. 6 vur 4, 24. 24-ü vururuq 14-ü, daha sonra 10-a. Toplayanda 3481 və distur x1 və x2-ni tapmaq üçün mənfi b çıxılsın kök altında delta bölü 2a kök altında delta burada verəcək 59-u kök altında 3481 59 verir x1 mənfi b, mənfi 11, çıxılsın 59, bölü 2a, yəni bölünsün 12, 2 vur 6, 12-dir. Mənfi 60, bölü 12, mənfi 5, amma bu bizə lazım olmayacaq. Ümumiyyətlə, həndəsədə mənfi istifadə olunmur. Mənfi ədədlər ümumiyyətlə istifadə olunmur. Və digər distur, mənfi b, üstə gəl, kök altında delta, bölü 2a. Mənfi 11, üstə gəl, 59, bölü 12.
Yəni 9 çıx 11 48-dir, bölü 12 4. Və x-i 4 tapdıq. İndi isə yerinə qoyub artıq cavabı almaq olar. AC 3x üstə gəl 4-dür. Yerinə yazırıq 4-ü x-in yerinə. 0, 4, 12 üstə gəl 4, 16. B-də 2x üstə gəl 1, yəni 2 vurulsun 4 üstə gəl 1. 8 üstə gəl 1, 9. AC 16-dır, B-də 9-dur. Toplayanda 25-i verəcək. Sadəcə, biz disturbans var etdik, y vurulsun f bölü 2. Bərabər etdik verilən ifadəyə 72-yə. Sahəsi 72 verilmişdi. Tənliyə aldıq, kökləri tapdıq. Mənfi bizə lazım olmur. Həndəsə də istifadə olunmur ümumiyyətlə. 4 aldıq müsbət ifadəni yerinə qoyduq və cavab da 25-dir. 16 vurulsun 9 bölü 2, 72 verəcək. Həqiqətən də misal düzgün həll olunub, yəni belə də yoxlaya bilərsiniz. Keçdik son suala. ABCD deltoid verilib. AB 6, BC 3, AD 8, X-i soruşur. X-in DS-dir. Burada ümumiyyətlə dik dördgən mövzusunda sizə buna bənzər misal izah etmişdim. Əgər xatırlayırsınızsa, belə bir ifadə veriləndə çaprazları kvadratını toplayıb bir-birinə bərabər edirik. Yəni 6-nın kvadratı üstə gəl, x-in kvadratı bərabərdir 8-in kvadratı üstə gəl, 3-ün kvadratı. 6-nın kvadratı 36-dır. 8-in kvadratı 64. 3-ün kvadratı 9. X kvadrat bərabərdir 64 üstə gəl 9, 73. Çıxılsın 36, 37. X bərabərdir kök altında 37. Və bu da sonda cavabı verir. 36, 37. Və x-in yerinə qoyanda cavab da 73 olacaq. Yəni 73 AB-nin kvadratı üstə gəl C-nin kvadratı, eləcə də BC-nin kvadratı üstə gəl AD-nin kvadratı 73-ü verəcək. Hörmətli maraqlılar, deltoid mövzusu tamamilə yekunlaşdı və növbəti videolarda görüşərik. Hələlik.